xalq artisti Nasbəri Dostəliyeva yenidən qonağımız olub yay planlarından danışdı. O istirahətini harada keçirəcəyini gəlin danışaqda açıqladı. Hər il uşaqlarla gedirəm. Bu gün ən gözəl günlərimi yaşayıram. Vəhşi sevgi var. Onu da mən çox gözəl qəbul eləmişəm. O sənli Sabiq Nazir qonağımız oldu. Aradan zaman keçsə də, onun məsləhətləri hələ də aktualdır. Cavanlarla birlikdə bu fəaliyyətdə bu günləri davam eləyir. Mənim soyadımın da Akimov olması ilə o devrin o xüsusiyyətindən əlaqədar olur. Amarok instrumental qrupu qonağımız oldu. Onların zövqli ifaları. İndi biz burada döyüşmürük təbii ki, sadəcə olaraq musiqiyə xas olan tərəfi sərbəst musiqi deməkdir. Bütün bunlardan və daha çoxundan gəlin danışaqda xəbərdar olacaqsınız.